İyunun 13-də 28 Sinema Kinoteatrında Yalanın İllüziyası filminin premyerası reallaşdı. Bir çox kinomanın qatıldığı tədbirdə əvvəlcə artıq kinoteatrın ənənəsinə çevrilmiş ulduzlu seans keçirildi. Bu dəfə hər kəslə birlikdə filmi Qaraqan ləqəbi ilə tanınan repçi Elxan Zeynallı izlədi. Təqdimatdan əvvəl heyranları ilə bol-bol şəkil çəkdirib avtoqraf verən Elxan bəy Muzlar tamaşaçılarına sevdiyi filmlərdən danışdı. Mən daha çox Arthouse-u sevirəm və belə deyim IMDb saytında 7-8 üstü filmləri daha çox yəqin ki, thriller janrı, arthouse bu tip filmləri xoşlayıram. İzləyəcəyi film haqqında məlumatının olmadığını söyləyən repçi bu tipli premyeraların gənc nəslin maariflənməsində oynadığı roldan söz açdı. Film haqqında məlumatım odur ki, Morgan Freeman oynayır və digər yaxşı aktorlar var idi, amma dəqiq yadımda deyil, biz bura bir 2-3 həftə əvvəl gələndə onun treylərini görmüşdük, amma yəni treylərdən artıq məlumdur ki, yaxşı film olacaq. Kinematoqrafımıza da xeyir dəyə bilər, amma daha çox yəni bu millətin savadlanması və xalqın daha maariflənməsi üçün xeyirlidir, çünki artıq 21-ci əsrdən filmlər hardasa kitablara əvəz eləyir və dünya görüşünə xeyir olur. Bəs görəsən Elxan bəy kinoteatra tez-tez gəlir? Kinoteatra tez-tez gələ bilmirəm, çünki tanıyan insanlar çoxdur, daha çox gecə seanslarına gəlirəm, amma belə yəni öz şəxsi belə bir yerimizdə baxırıq yəni filmlərə. Və repçi hər kəslə birlikdə filmi izləmək üçün salona daxil oldu. Подходите ближе. Чем больше вам кажется, что вы всё увидели, тем легче вас будет ввести в заблуждение. Леди и джентльмены, наш заключительный трюк. Мы ограбим банк. На счёт три вы телепортируетесь сквозь пространство и время в банк, который расположен в Париже. Раз, два, три. Çinarə Nürməmmədova, Səhlə Aslanova, Roman Gülməmmədov, Muz TV.